Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi dünyanın hər yerindən maraqla izləyən əziz həmvətənlərimiz. Mən Azərbaycanlıyam Milli Birlik Yarışmasının 2-ci Respublika Çempionatının növbəti oyunu efirdədir. Yarışmamızı bugün Şamaxı gəncləri davam etdirir. Azərbaycana böyük ədiblər, mütəfəkkirlər, incəsənət xadimləri bəxş edən gözəl yurdumuzun gənclərindən bugün parlaq oyun gözləyirik. Mən Azərbaycanlıyam Milli Birlik yarışmasında Şamaxlı intellektualları həmişə aktiv olub, gözəl oyun nümayiş etdiriblər. Əziz intellektuallar, biz sizdən daha parlaq, daha maraqlı oyun gözləyirik. İndi isə deyin görək, bilik döyüşünə hazırsınızmı? Hazırsınızsa biz də hazırıq. Elə isə gəlin sizinlə tanış olaq. Beləliklə tanışlıq. Vurğun Mədətov. Pərvanə İsmailova. Əmrah Salahov. Müşkünaz Məlikli. Elməddin Usubalıyev. Adəm Mədətov. Rüstəm Atəməliyev. Gülər Qədirova, Sənur Nəcəfov və Anar Həsənov. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk.
Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildirmək istəyirik. Onu da qeyd edim ki, hörmətli tamaşaçılar, bildiyiniz kimi Milli Bilik yarışmamızın onlayn versiyası da mövcuddur. Hal-hazırda monitorda gördüyünüz ünvana daxil olub proqramı yükləyirsiniz və Milli Bilik yarışmamıza onlayn şəklində qoşulursunuz. Bizim sual bazamız yenilənib və Azərbaycan haqqında yeni-yeni məlumatlar, maraqlı faktlar o sual bazasında öz yerini tapıb. Buyurun, istifadə edə bilərsiniz. İndi isə hörmətli intellektuallar, yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm sizə. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından oyun zamanı hər turun qaydaları haqqında mən təbii ki məlumat verəcəm. Amma ilk seçim turumuz olduğu üçün onun haqqında danışmaq istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirəcəm. Vaxt getdi deyəcəm. Studiyada zil səs səslənəcək. Və yalnız bu səsdən sonra siz düyməni basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanacaq. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq. Şərtlər aydındırsa, aydındır şərtlər. Elə isə gəlin başlayaq. Diqqətli olun, seçim sualı səslənir. Bugünkü yarışmamızın bütün seçim sualları Şamaxı rayonuna, Şamaxı şəhərinə aid olan suallardır. Sual belədir. Şamaxı Tarix Diyarşünaslıq Muzeyi kimin adını daşıyır? Vaxt getdi. Müşkünaz Məlikli, buyurun. Mənim fikrimcə bu Seyid Əzim Şirvanidir. Və bu həqiqətən də Seyid Əzim Şirvanidir, düzdür. Əziz tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Müşkünaz Məliklidir, buyurun. Müşkünaz xanım, xoş gördük. Necəsiz? Sağ olun, yaxşı. Sizə uğurlar arzulayırıq və gəlin əvvəlcə siz özünüz haqqında tamaşaçılarımıza məlumat verirsiniz. Buyurun. Mən Məlikin Müşkünaz 2002-ci ildə Bakı şəhərində anadan olmuşam. 2008-ci ildə Şamaxı şəhər 10 saylı tam orta məktəbin 1-ci sinifinə daxil olmuşam və hal-hazırda həmin məktəbin 10-cu sinifini bitirmişəm. 3-cü ixtisas qrupu üzrə hazırlaşıram, hüquqşünas olmaq istəyirəm. Hobilərim sadəcə intellektual oyunlarla maraqlanmaqdır. Necə oyunlardan? İntellektual oyunlarla. İntellektual oyunlarla maraqlanırsınız. Çox gözəl, Müşkünaz xanım. Biz oyun turundayıq. Oyun turumuzun qaydaları, oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə auditoriyaya müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındırsa, gəlin keçək mövzu seçimini. Buyurun, seçə bilərsiniz. Dil və ədəbiyyat. Dil və ədəbiyyat olsun. Müşkünaz dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Müşkünaz xanım, hal-hazırda gördüyünüz bu sözdə vurğu neçənci hecaya düşür? Vaxt getsin. Getməsin. Buyurun. Üçüncü hecaya. Üçüncü hecaya. Niyə? Çünki casının cəsində şəkildisi vurğu qəbul etmir. Mehriban casına bu sözdən söhbət gedir və həqiqətən də üçüncü hecaya vurğu düşür. Bəli, düzdür. Sual belədir, növbəti sual. Arının qəhrin çəkməyən balın qədrini nə bilər? Çoruqlu dastanından olan bu nümunədə mübtəda nə ilə ifadə olunmuşdur? Bax, geçsin. Getməsin. Buyurun. Fiil sifət tərkibi ilə. Fiil sifət tərkibi ilə, düzdür. Və üçüncü sual ədəbiyyat sualıdır. Ədəbiyyatla aranız? Pis. Pis? Niyə? Sual belədir. Hüseyn Cavidin Maral əsərində atası Turxan bəyə əks mövqədə dayanan məhəbbəti, sədaqəti hər şeydən uca tutan obraz kim idi? Vaxt getdi. Hüseyn Cavidin Maral əsərində atası Turxan bəyə əks mövqədə dayanan məhəbbəti, sədaqəti hər şeydən uca tutan obraz kim idi? Vaxt bitdi, buyurun. Auditoriya köməyi. Auditoriyanın köməyi. Buyurun, bilən varsa, Müşkünaz xanıma kömək eləmək istəyən varsa,
Auditoriyadan bu sualın cevabı yani bilen yoxdur. Ona görə özünüz cevap verməli olacaqsınız, variantınız varsa. Yoxdur. Yoxdur variantınız. Yoxdur. Çox təəssüf. Bu obrazın adı Cəmil obrazıdır. Cəmil. Oxuyun, maraqlanın, ədəbiyyatdan aranız yaxşı olsun. Buyurun, Müşnəz xanım. Çox təəssüf. Üzülməyin, sizə uğurlar arzulayıram. Buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Şamaxı şəhərində bu şairin ev muzeyi 1962-ci ildə onun anadan olmasının 100 illiyi münasibəti ilə təşkil olunmuşdu. Muzeyin yerləşdiyi hazırki bina 1979-cu ildə tikilib istifadə verilmişdi. 6 sərgi salonu olan bu ev muzeyi kimindir? Vaxt getdi. Adəm Mədətov. Adəm, buyurun. Mənim fikrimcə bu Mirzə Ələkbər Sabirin ev muzeyidir. Fikriniz Mirzə Ələkbər Sabirdir. Fikriniz tamamilə doğrudur. Əziz tamaşaçılar, beləliklə növbəti iştirakçımız Adəm Mədətovdur. Adəm, buyurun. Adəm, xoş gördük. Xoş gördük. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və buyurun, özünüz haqqında məlumat. Mən Mədətov Adəm, 2002-ci ildə Şamax şəhərində anadan olmuşam. 2008-ci ildə 10 saat tam orta məktəbin 1-ci sinifinə daxil olmuşam. Hal-hazırda həmin məktəbin 10-cu sinifini bitirmişəm. Boş vaxtlarımı daha çox musiqiyə qulaq asmaq və elmi əsərlər oxumaqla dəyərləndirəm. Elmi əsərlər oxudursunuz. Bəs hansı ixtisas qrupu üzrə hazırlaşırsınız? 3-cü ixtisas qrupu. 3-cü ixtisas qrupu üzrə. Siz də hüquqşünaslıqda? Bəli. Aydındır. Sizə uğurlar, Adəm. Bizim oyun turumuzun şərtləri sizə aydındırsa, gəlin keçək mövzu seçiminə. Buyurun. Dil ədəbiyyat. Dil və ədəbiyyat. Adəm dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Axı mənim nə günahım var? Bu cümlədə hansı köməkçi nit hissəsi işlənmişdir? Vaxt getdi. Ədat. Vaxt getməsin deməli. Buyurun. Ədat. Ədat. Ədatdır, bəli. Belədir sual. Dostu ondan 2 metr irəlidə dayanmışdı. Cümləsində zərfin hansı məna növünə aid söz işlənmişdi. Sual aydın oldu? Bəli. Vaxt geçsin. Xeyr. Buyurun. Yer zərfi işlənmişdir. Hansı sözdür? İrəlidə. Tamamilə doğrudur. Sual belədir. Üçüncü sual ədəbiyyat sualıdır. Riyazül Qüds, Kitab-ı Əskəriyyə əsərlərinin müəllifi kimdir? Vaxt getdi. Adəm, buyurun. Riyazül Qüds, Kitab-ı Əskəriyyə əsərlərinin müəllifi kimdir? Kömək istəyirdim. Kömək istəyirsiniz. Buyurun, bilən varsa gəlib kömək eləsin. Fətəli Osman. Mənim fikrimcə bu, Abbasqulu Ağabakıxanovdur. Osman deyir ki, bu, Abbasqulu Ağabakıxanovdur. Razılaşıram. Razılaşırsınız. Biz də sizin cavabınızı qəbul elədik. Bu, Abbasqulu Ağabakıxanovdur. Bəli. Sağ olun. Beləliklə, Adəm, bu dil və ədəbiyyat mövzusu bitdi, bir köməyiniz getdi, bir köməyiniz səfirəm mövzusu, elə? Və növbəti mövzuya keçməliyik, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Adəm tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Eldənizlər dövləti tarixdə başqa cür necə adlanır? Vaxt getdi. Getməsin bax. Getməsin. Buyurun. Atabəylər. Atabəylər. Atabəylər, bəli. Növbəti sual. Azərbaycanda toxa əkinçiliyinin xış əkinçiliyi ilə əvəz olunduğu dövr hansıdır? Vaxt getdi. Getməsin. Getməsin. Tunç dövrüdür bu.
Tunç dövrü, erken Tunç dövrü. Düzdür. 1847-ci il 20 aprel və 28 dekabr kəndli əsasnamələri ilə əsasən kişi cinsindən olan 15 yaşına çatmış hər bir kəndliyə 5 disətindən az olmayaraq torpaq sahəsi ayrılırdı. Əvəzində kəndli öz məhsulunun onda birini bəy və ya ağa üçün verirdi. Məhsulla ödənilən bu vergi necə adlanırdı? Vaxt geçsin. Xeyr. Buyurun. Malcahət vergisi. Malcahət vergisi. Tamamilə doğru. Adəm beləliklə tarix və etnografiyanı da bitirdiniz və bir mövzu qalıb, 3 sual, bir köməyiniz var. Buyurun. Ümumi. Ümumi. Adəm ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Tapmacalarla bəs maraqlanırsınız? Belə də. Olsun. Sual belədir. Ağacın tutmaq olmaz, ətrindən doymaq olmaz. Bu tapmacanın açması nədir? Vaxt getdi. Ağacın tutmaq olmaz, ətrindən doymaq olmaz. Bu tapmacanın açması. Vaxt bitdi, Adəm. Sizin cavabınız? Kömək istəyərdim. Kömək götürürsünüz. Olsun kömək. Va iki xanım kömək eləmək istəyir. Hüseynova Səbinə, Bakı Dövlət Universiteti Sosial İlmlər və Psixologiya Fakültəsi, Fəlsəfə İxtisası 2-ci kurs. Mənim fikrimcə bu Qızılgüldür. Səbinə xanım deyir ki, bu Qızılgüldür. Bəli, razılaşıram. Razılaşırsınız. Ağacın tutmaq olmaz, ətrindən doymaq olmaz. Hansı gülün ətri gözəl olur? Qızıl gül. Ağacına da tutmaq olmaz, çünki tükanları var. Qızıl gül, bəli. Sadə, asan sual idi mənə. Yox? Sadə idi, bəli. Və növbəti sual. 1920-ci ildə ermənilərin Qarabağda qiyamı yatırıldıqdan sonra qəhrəman əskərlər, mən Almaniyada bir çox cəbhələrdə oldum. Fəqət sizin qədər qəhrəman əskərlərə nadir hallarda təsadüf etmişəm. Sözlərini hansı Azərbaycan generalı əskərlərə xitabən demişdi? Sual aydın oldu? Vaxt getdi. 1920-ci ildə Azərbaycan generalı. Köməyiniz yoxdur. Buyurun oradan. Əlmərdən və Topçubaşov. Kim? Topçubaşov. Əlmərdən və Topçubaşov. Əlmərdən və Topçubaşov deyirsiniz. Qəbul edeyim cavabınızı. Köməyiniz yoxdur, ona görə zala müraciət edə bilməzsiniz. Qəbul edeyim. Bəli. Etdim. Əlmərdən və Topçubaşov general idi. Aynen. Səhv eləmirəmsə, mən də səhv eləmirəm. Yox, general deyildi. Bu isə Səməd bəy Mehmandarov idi. Təəssüf. Mehmandarov. Adəm, uğurlar sizə. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz isə keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Şamaxı İnzibati rayonu hansı iqtisadi coğrafi rayonun tərkibində yerləşir? Vaxt getdi. Vurğun Mədətov birinci olub. Vurğun, buyurun. Mənim fikrimcə Dağlıq Şirvan. Fikrimizcə Dağlıq Şirvandır və bu həqiqətən də təbii ki, Dağlıq Şirvandır, bəli. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Vurğun Mədətovdur. Vurğun, buyurun. Vurğun, xoş gördük. Salamlayırıq sizi. Uğurlar. Sağ olun. Və buyurun, özünüz haqqında məlumat.
Mən Məhdov Urğun 2001-ci ildə Şamaxı şəhərində anadan olmuşam. 2007-ci ildə Şamaxı şəhəri 10 saat tam orta məktəbinin birinci sinifinə daxil olmuşam. Hal-hazırda həmin məktəbin 11-ci sinifini bitirmişəm. Boş vaxtımda musiqi qol asıram. Futbolu sevirəm. Həm baxmaq, həm oynamağa. Vurğun, təklif edirəm ki, keçək mövzu seçimi. Keçək. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Vurğun tarix və etnografiyanı seçdi. Biz Vurğundan tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Şirvanşahlar dövlətinin varlığına son qoymuş dövlət hansıdır? Vaxt etməsin. Səfəvilər dövlət. Düzdür. Növbəti sual. Qaraqoyunlu dövlətində padşahdan sonra ikinci şəxs Əmir Əl-Ümar idi. Bəs ilk Səfəvilər dövründə dövlətdə ikinci şəxs kim sayılırdı? Vaxt getdi. Qaraqoyunlu dövlətində padşahdan sonra ikinci şəxs Əmir Əl-Ümar idi. Bəs ilk Səfəvilər dövründə dövlətdə ikinci şəxs kim sayılırdı? Düzgün cavab vəkil. Düzgün cavab vəkildir? Bəli. Bəs sizin cavabınız? Vəkil. Vəkil. Bəli, bu düzgün cavabdır. Vəkil. Və üçüncü sual tarix və etnografiyadan 1194-cü ildə Gürcülərlə birləşərək Gəncə şəhərinə hücum edən Atabəylər Eldənizlər nümayəndəsi, şahzadəsi kim idi? Vaxt getdi. Əbu Bəkir. Vaxt saxlayaq. Saxlayaq. Əbu Bəkir. Necə? Əbu Bəkir. Əbu Bəkir deyirsiniz. Aha. Vaxtını saxladınız. Elə? Qəbul elədim cavabını. Yox. Hə. Özbək, özbək. Səhv elədim. Özbək. Özbək. Hansını qəbul eləyim? Əbu Bəkiri, özbəyi? Əbu Bəkir. Əbu Bəkir cavabınızı qəbul eləyim. Hə, elə? Qəbul elədim. Qəbul etdim. Vurğun, bu nə Əbu Bəkirdir, nə dediyiniz özbəkdir. Bu Əmir Əmiran Ömərdir. Yəni, Məhəmməd Cahan Pəhləvanın oğlu. Vurğun, buyurun. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Sağ olun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Xalq yaradıcılığı paytaxtları proqramına uyğun olaraq keçirilən müsabiqədə Şamaxı rayonu 2015-ci il üçün hansı nominasiya üzrə Azərbaycanın paytaxtı elan olunub? Vaxt getdi. Anar Həsənov. Anar, buyurun. Mənim fikrimcə ədəbiyyat paytaxtı. Azərbaycanın ədəbiyyat paytaxtı. Tamamilə doğrudur. Əziz tamaşaçılar, növbəti iştirakçımız Anar Həsənovdur. Anar, buyurun. Anar, xoş gördük. Necəsiz? Yaxşıyam, çox sağ olun. Necəsiz? Biz də yaxşıyıq. Sizə uğurlar. Çox sağ olun. Və gəlin tanış olaq, buyurun. Mən Həsənov Anar, 2000-ci ildə Rusiyanın Moskva şəhərində anadan olmuşam. 2007-ci ildə Şamaxı şəhər 1 saylı tam orta məktəbinə daxil olmuşam. 2018-ci ildə isə 10 saylı məktəbi bitirmişəm. Maraqlarım isə əsasən idmanla məşğul olmaq və mahniyə qulaq asmaqdır. İdmanla məşğul olmaq. İdmanın hansı növləri idi? Cüdo. Cüdo. Bəs imtihan necə? Belə normal, çox qan eləmədi. Qan eləmədi, yəni ikinci imtihanda iştirak edəcəksiniz yəqin. İnşallah. Sizə uğurlar arzulayırıq və gəlin keçək mövzu seçiminə. Coğrafiya. Coğrafiya. Anar coğrafiyanı seçdi. Biz Anarla coğrafiya mövzusunda oyunumuza başlayırıq. Anar, Neftçala, Mişovdağ, Babazənən, Böyük Şor, Xıllı yataqları hansı mineral ehtiyatlı zəngindir? Vaxt getdi.
Anar, vaxt bitti, buyurun. Kömək götürürəm zaldan. Kömək götürürsünüz. Buyurun. Anar, kömək istədi, bilən varsa... Qədirov Məhəmməd, mənim fikrimcə bu yod brom yatalardır. Yod brom. Mənim fikrimcə bu yod bromdur, yəni yodlu bromlu su. Sular. Qəbul edir. Razılaşırsınız. Anar, bəli, yodlu bromlu su ilə zəngindir. Bəli, çox sağ olun. Yadınıza düşdü də yəqin. Təəssüf ki, bir köməyiniz getdi. Və növbəti sual. Çoxsaylı qaya üstü rəsmlərlə zəngin olan və Zəngəzur silsiləsində yerləşən məşhur dağ hansıdır? Vaxt getdi. Məşhur bir dağ. Kömək götürürüm buna. Kömək götürürüz. Kömək götürür. Anar, buyurun. Bilən varsa, buyurun. Qədirov Məhəmməd, mənim fikrimcə bu gəmi qayadır. Məhəmmədin fikrincə isə bu gəmi qayadır. Gəmi qayadır. Razılaşırsınız yəni. Bəli, Anar, bu gəmi qayadır. Bəli. Təşəkkür. Köməyiniz bitdi. Və üçüncü sual. Bu çay Bazar düzü zirvəsindən başlayır və Kürün sol qoludur. Uzunluğu 180 kilometrdir. Hövzəsinin sahəsi isə 1340 kvadrat kilometr olan bu çay hansıdır? Vaxt getdi. Bu çay hansı çaydı, Anar? Bir dəqiqə. Dəmir aparan çay. Dəmir aparan çay. Köməyiniz yoxdur, ona görə zala müraciət edə bilmərik. Sizin verdiyiniz cavabını mən qəbul eləməliyəm. Bazar düzü zirvəsindən başlayır və Kürün sol qoludur. Son cavabınız? Dəmir aparan çay. Dəmir aparan çay. Qəbul eləyim. Hə, yox. Qəbul eləyim. Etdim. Bu çay, Anar, Türyan çaydı. Türyan çay. Təəssüf, uğurlar sizə. Çox sağ olun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Şamaxı rayonunda yerləşən bu kənddə orta əsrlərdə Azərbaycanda ilk tibb mərkəzi açılmışdı. 1986-cı ildə isə Bəyin Oğurlanması filminin də çəkildiyi bu kənd necə adlanır? Vaxt getdi. Gülər Qədirova, Gülər xanım. Bu Məlhəm kəndi. Bəli, bu Məlhəm kəndidir. Düzdür. Əziz tamaşaçılar, Gülər Qədirova yarışmamızın növbəti iştirakçısıdır. Buyurun. Gülər xanım, xoş gördük sizi. Sağ ol. Uğurlar arzuluyor. Çox sağ ol. Buyurun, özünüzü təqdim edin. Mən Qədirova Gülər, 2001-ci ildə Şamaxdan olmuşam. 2008-ci ildə 10 saat tam orta məktəbin 1-ci sinifinə daxil olmuşam. 2018-ci ildə isə 10-cu sinifi bitirmişəm. Üçüncü qrup üzrə hazırlaşam. Daha çox musiqi dinləmə və intellekt oyunlarına baxmaq xoşlayıram. Aydındır. Sizə uğurlar arzulayırıq Gülər xanım. Və bildiyiniz kimi 5 mövzumuz var. İndi onlardan, bu 5 mövzudan birini seçməliyik. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Gülər dil və ədəbiyyatı seçdi. Biz Gülərdən dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Kəmiyyət zərfliyi ilə xəbər arasında tabellik əlaqəsinin hansı növü olur? Vaxt geçsin. Geçsin. Vaxt getdi. Kəmiyyət zərfliyi ilə xəbər arasında tabellik əlaqəsinin hansı növü olur?
Buyurun. Cevabım yanaşma. Cevabınız yanaşma. Yanaşma, bəli. Növbəti sual. Bir sözdən ibarət olub üzvlənməyən cümlələr necə adlanır? Söz cümlə. Söz cümlə. Düzdür. Və üçüncü sual. Əsərin quruluşu, hadisələrin təsviri qaydası, onların bir-biri ilə əlaqələndirilməsi və müəyyən sistemdə qurulmasına ədəbiyyatşünaslıqda nə deyilir? Vaxt getdi. Bir-biri ilə əlaqələndirilməsi və müəyyən sistemdə qurulmasına ədəbiyyatşünaslıqda nə deyilir? Vaxt bitti Gülər xanım, cavabınız? Kompozisiya. Nə? Kompozisiya. Kompozisiya. Bəli, kompozisiyadır, düzdür. Gülər xanım, dil və ədəbiyyat mövzusu bitti. Növbəti mövzu? Tarix və etnografiya. Tarix və etnografiya. Gülər tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Bu şəhərin eramızdan əvvəl 3-cü əsrdə salındığı güman edilir. Arkeoloji qazıntılar nəticəsində şəhərin yaxınlığında Ellinizm dövrünə aid olan iri pul dəfnəsi aşkar edilmişdir. Antik dövr müəllifi Plinidin Albaniyada üstün olan şəhər adlandırdığı bu qədim şəhər hansıdır? Vaxt getdi. Varsa cavabınız, vaxtı saxlayın. Dayansın. Ha? Dayansın. Dayansın vaxt, dayansın vaxt. Qəbələ. Qədimdə onu necə adlanırdılar? Kabalaka. Düzdür, Kabala və ya Kabalaka. Kabalaka. Yəni, indiki Qəbələ şəhəridir, düzdür. Tarix və etnografiyadan növbəti sual. Sual belədir. Bu xanlıq inzibati cəhətdən 3 mahala bölünürdü. Mahalın birini adı xanlığın adı ilə eyni idi. Digərləri Güney və Mərənd mahalları olan bu xanlıq hansıdır? Vaxt getdi. Güney və Mərənd mahalları. Birinin adı xanlığın adı ilə eyni idi. Digərləri isə Güney və Mərənd mahalları. Özünüz kömək. Tapın. Kömək. Kömək. Buyur. Orxan Kərimov, Azərbaycan Turizm və Mənəcment Fəsiliyyəti, birinci kurs. Mənim fikrimcə bu, Təbrizdir. Orxanın fikrincə bu, Təbriz xanlığıdır. Qəbul edirəm. Qəbul edirsiniz. Təbriz xanlığı, bəli, bəli, Təbriz xanlığı. Və üçüncü sual. 1501-ci ilin yazında Şah İsmail Bakı qalasını ələ keçirmək üçün Məhəmməd bəy Ustaclı və İlyas bəy Hunuslunu göndərdi. Lakin bakılıların inadlı müqavimətini görərək Bakını tutmaq üçün ən yaxşı sərkərdələrindən olan bu şəxsi Bakıya göndərdi. Bu sərkərdə kim idi? Vaxt getdi. Mən bildiyimə görə özü idi, özü getmişdi. Necə? Mən bildiyimə görə özü getmişdi ora. Kimi göndərdi, bu şəxsi Bakıya göndərdi? Bu sərkərdə kim idi? Cavabım yoxdur. Cavabınız yoxdur. Kömək. Amma köməyiniz var. Kömək olsun. Kömək olsun. Hüseynova Səbinə, Bakı Dövlət Universiteti fəlsəfə ixtisası. Mənim fikrimcə bu, Hüseyn Bəylə Ləşamlıdır. Qəbul edir. Səbinə xanımın fikrincə? Qəbul edir. Qəbul edirsiniz. Səbinə xanım, təşəkkürlər. Buyurun, əyləşin. Biz də qəbul edəyək. Edək. Edək. Öz variantınız yoxdur yəni? Yoxdur. Qəbul elədik. Bizim də başqa çarəmiz yoxdur.
Günar xanım, sizə deyim ki, bu Hadim bəyidir. Tanıyırdınız bu şəxsi? Yox. Bizim mənim kitabımda yoxdur, bəlkə də ona görə. Kitabınızda da yoxdur. Yəni təzə kitablarımda yoxdur. Bu ilin kitabında. Amma bu bir faktdır və tarixdə bu olub. Olub. Kitabda olmasa da. Bəli. Günar xanım, təəssüf. Təəssüf, sizə uğurlar. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuzu. Sual belədir. Şamaxı rayonu hansı təbii vilayətdə yerləşir? Vaxt getdi. Əmrah Salahov. Əmrah, buyurun. Mənim fikrimcə bu Böyük Qafqaz təbii vilayətidir. Bu Böyük Qafqaz təbii vilayətidir. Bəli. Növbəti iştirakçımız Əmrah Salahovdur. Əmrah, buyurun. Əmrah, uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və gəlin tanış olaq sizlə, buyurun. Mən Əmrah Salahov, 2000-ci ilə Şamax şəhərində mənə doğmuşam. 2007-ci ilə Şamax şəhər 16 tam oğuşan məktəbin 1-ci sinifində daxil olmuşam. 2018-ci ildə həmən məktəbin 11-ci sinifini bitirmişəm. Yaz imtihanlarında iştirak edib 542 balından 542 bal yığmışam. Uğurlar sizə, Əmrah. Və gəlin keçək mövzu seçiminə. Tarix və etnografiya. Tarix və etnografiya. Əmrah tarix və etnografiyanı seçdi. Biz Əmrahla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Əmrah, bu xanlığın əsası 1748-ci ildə qoyulub. Mərkəzi xanlığın adı ilə eyni deyildi. Şəki, Gəncə, İravan, Naxçıvan, Qaradağ, Cavad, Şamaxı xanlıqları ilə həmsərhəd olan bu xanlıq hansıdır? Vaxt getdi. Mərkəz, xanlığın adı ilə eyni deyildi. Cavabınız? Qarabağ. Qarabağ xanlığı. Qarabağ xanlığının mərkəzi? Şuşa. Şuşa. Bu Qarabağ xanlığı idi, düzdür. Növbəti sual. Bu şəhərin tarixi 7-ci əsrə aiddir. Qara qoyunluların və ah qoyunluların hökmranlığı dövründə coğrafi mövqeyinə və yerli şəraitinə görə Çuxursət vilayətinin inzibati mərkəzi olmuşdur. Sözü gedən bu tarixi Azərbaycan şəhəri hansıdır? İrəvan. Vaxt gedməsin İrəvan. Bəli, İrəvandır, düzdür. Və üçüncü sual. 1433-1444-cü illərdə Ağqoyunlu tayfa ittifaqının başçısı kim olmuşdu? 1434. Vaxt getdi. 1434-1444. 10 il ərzində bu şəxs Ağqoyunlu tayfa ittifaqına başçılıq edildi. 44-də qədər. Versiyam var. Buyurun. Əli bəy. Əli bəy. Versiyanızı cavab kimi qəbul edeyim? Bəli. Etdim. Bu, həqiqətən də Əli bəy idi. Tarix bitdi etnografiya ilə bir yerdə. Və növbəti mövzuya keçməliyik. Coğrafiya. Coğrafiya. Əmrah coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Əmrah, dünyada yeganə yanmayan müalicəvi neft harada çıxarılır konkret ərazi baxımından? Naftalanda. Vaxt getməsin. Naftalanda deyirsiniz. Vaxt getməsin. Bəli, bu naftalandır. Növbəti sual. Azərbaycan Respublikasının ərazisi hansı iqlim qurşaqlarında yerləşir? Mülayim və subtropik. Vaxt getməsin. Mülayim və subtropik. Subtropik və... Qəbul elədim, qismən mülayim. Düzdür. Və üçüncü sual. Azərbaycandakı coğrafi obyektlərin mütləq hündürlüyü hansı dənizin səviyyəsinə nəzərən ölçülür? Vaxt gedməsin, Baltik dənizi. Baltik dənizi, bəli.
Beləliklə, coğrafiya da bitdi. Və üçüncü mövzu olaraq? Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Əmrah dil və ədəbiyyatı seçdi və biz Əmrahla dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Dil və ədəbiyyatdan birinci sual. Sifətin çoxaltma dərəcəsinin sintaktik üsulla yaranmasında hansı köməkçi dil hissəsindən istifadə olunur? Sintaktik üsulla? Sintaktik üsulla yaranmasında. Ədatdan. Ədatdan. Düzdür. Növbəti sual. Mən çox dedim, o az eşitdi. Bu tabisiz mürəkkəb cümləni təşkil edən sadə cümlələr arasında hansı məna əlaqəsi vardır? Qarşılaşdırma əlaqəsi. Qarşılaşdırma. Tamamilə doğrudur. Beləliklə, biz gəlib çatdıq 9-cu suala. O suala cavab verirsəz, finala keçirsiniz. Poeziya ilə aranız necədir? Şeirlə pisdir. Amma məncə biləcəksiniz. Və sizin hətta köməkləriniz də var. Özdə iki kömək şansı. Nə qədər olsa da qanın var cəllad, insanın canından şirindir övlad. Məni qorxutmayır bu vaxtsız əcəl. İnsaf et, qabaq çəməni öldür, gəl. Gözlərim görməsin övlad qanını. Səməd Vurğunun Vaqif dramından olan bu sözlər kimin dilindəndir? Vaxt getdi. Köməyiniz var, amma özünüz də tapa bilərsiniz. Vaqif dramı, məşhur dramdır. Səməd Vurğun yaradıcılığının ən zirvəsidir demək olar. Bu dramda kimin dilindən bu sözlər səslənir? Buyurun. Köməkdən istifadə edirik. Bəlkə özünüz cavab verəsiniz. Versəm də yoxdur. Yoxdur, versəm. Köməkdən istifadə edək. Şəbnəm Qarayeva, Bakı Dövlət Universiteti Fəlsəfə 2-ci kurs. Fikrimcə bu Molla Pənah Vaqifdir. Yəni, Vaqifin özü. Bəli, oğlunu. Molla Pənah. Yəni, oğlunu, Cəllad artıq oğlunun başını vurarkən, yəni o belə müraciət edir, yəni Cəllada. Aydındır, çox sağ olun ətraflı cavabınıza görə. Deməli, Əmrah, Vaqif söylənildi. Qəbul. Və siz qəbul elədiniz. Sizin bir köməyiniz də var. İstəyirsiniz, o köməkdən də istifadə edəyəsiniz. Ya, ehtiyac yoxdur. Ehtiyac yoxdur. Həqiqətən də ehtiyac yoxdur, çünki bu Vaqif idi, düzdür. Əmrah, təbrik edirəm sizi. Çox buyurun. Siz finaldasınız, finalda uğurlar sizə. Çox var, buyurun. Hörmətli tamaşaçılar, biz səkiyyətçidə alırıq sonuncu seçim turumuza. Sual belədir. 918-ci ildə hərbi strateji baxımından çox əlverişli mövqədə yerləşən qədim Şamaxı şəhəri hansı dövlətin paytaxtına çevrilmişdi? Vaxt getdi. Sənur Nəcəfov birinci olub. Sənur, buyurun cavab. Mənim fikrimizə bu Şirvanşahlar dövləti. Şirvanşahlar dövləti. Bəli, bu Şirvanşahlar dövləti idi, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Sənur Nəcəfovdur. Buyurun. Sənur, xoş gördük. Uğurlar sizə. Çox sağ olun. Buyurun, özünüz haqqında məlumat verin. Mən Nəcəfov Sənur Miralıoğlu 2001-ci il martın 1-də Rusiyanın Moskva şəhərində anadolmuşam. 2007-ci ildə Şamax şəhəri 2 saat tam orta məktəbində təhsilimə başlamışam. 2018-ci ildə Şamax şəhəri 10 saat tam orta məktəbində təhsilimi bitirmişəm. Hobbilərim əsasən futbolla maraqlanıram, baxıram, həm oynayıram, Real Madrid komandasına zakeşlik edirəm. Və mövzu seçilir. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Sənur dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Biz bütün qüvvəmizi vətənin müdafiəsinə sərf edəcəyik cümləsində əvəzliyin hansı məna növlərinə aid nümunə vardır? Sual aydın oldu. Vaxt getdi. Vaxt dayansın. Dayansın, vaxt. Şəxs əvəzliyi və təyin əvəzliyi. Şəxs və təyini əvəzlik. Tamamilə doğrudur.
Növbəti sual. Vaqif, indi get saray həyatını büsbütün tərk et. Bu nümunə məqsəd və intonasiyaya görə cümlənin hansı növündədir? Vaxt gedməsə, mənim fikrimcə bu əmr cümləsidir. Əmr cümləsidir, düzdür. Və üçüncü sual. Səlma, İsmət, Səlim, Qampolad, Murad kimi obrazlar Hüseyin Cavidin hansı əsərinin qəhrəmanlarıdır? Vaxt gedməsə, mənim fikrimcə bu ana. Bu, ana dramıdır, bəli. Beləliklə, dil və ədəbiyyat bitdi. Növbəti mövzu. Tarix və etnografiya. Tarix və etnografiya. Sənur tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tarix və etnografiyadan birinci sual. Ərəb xilafəti dövründə bu vergi malqaradan, becərilən məhsullardan və meyvədən, qızıl və gümüş sənətkarlıq məmulatlarından alınırdı. Ruhanilərin, yetimlərin, əlacsızların ehtiyacına sərf olunan bu vergi hansı idi? Vaxt gedməsə, mənim fikrimcə bu zəkat sədəqə. Zəkat və sədəqə. Düzdür. Növbəti sual. Şəddadi hökmdarı Əbülüsvar Şavurun göstərişi ilə məşhur usta İbrahim Osman oğlu Gəncənin qala qapılarını düzəltdi. Sözü gedən bu məşhur qapılar neçənci ildə düzəldilmiş? Vaxt gedməsən, mənim fikrimcə bu 1063. 1063-cü ildə tamamilə doğrudur. Və üçüncü sual. O, Məasiri Sultaniyyə Sultanın unudulmaz əməlləri tarixi əsərində Fətəli Şahın hakimiyyəti dövründə baş vermiş hadisələrdən bəhs etmişdi. 1762-1828-ci illərdə yaşamış bu şəxs kimidir? Vaxt getdi. Köməkdən istifadə eləmək istəyirəm. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun, bilən varsa. Vasif Şixiyev, Şamaxı şəhəri 10 saniyə tam orta məktəbin tarix müəllimi. Əsər Məasiri Sultaniyyə ikinci bir adı ilə Sultanın unudulmaz əməlləri adlanır. Əsər yazan müəllif isə Xoy və Təbriz xanlıqlarında bir müddət baş vəzir vəzifəsində çalışan Əbdürrəzzaq Dümbili olmuşdur. Ətraflı cavabınıza görə sağ olun. Belə. Qəbul edirəm. Qəbul edirsiniz. Bəli. Mən də sizin yerinizdə olsaydım, bu tarix müəlliminin söylədiyi cavabı qəbul edərdim. Təbii ki, bu Əbdürrəzzaq Dümbili idi. Düzdür. Çox sağ olun. Bu tarix və etnografiya mövzusu idi. Bu mövzunu da bitirdiniz. Üç suala cavab verdiniz. Və üçüncü mövzu. Ümumi mövzu. Ümumi. Sənur ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Dünya Azərbaycanlılarının birinci qurultayı neçənci ildə keçirilmişdir? Vaxt gedməsə, mənim fikrimcə bu 2001-ci ildə. Fikriniz tamamilə doğrudur. 2001. Növbəti sual. Dediniz, idmanla maraqlanırsınız. Yəni, futbolla maraqlanırsınız hər halda. Futbol üzrə keçirilən Avroliqa yarışmasının qrup mərhələsində vəsiqə qazanan ilk milli klubumuz hansı olmuşdur? Vaxt gedməsə, mənim fikrimcə bu... Neftçi. Neftçi. Siz Real Madrid-i azarkeş deyirsiniz. Hə, dünya elə biləm Azərbaycanda gedir. Bu sadəcə olaraq bir replikadır mən tərəfdən. Siz Real Madrid-i azarkeş deyirsiniz. Bizim sual isə həqiqətən Neftçidən idi, bəli. Və 9-cu sual. 9-cu sual və bir kömək şansınız var. El sözlərindən, fraziologizmdən aranız necədir? Yəqin biləsiniz. 9-cu sual. El arasında ağciyər adam kimlərə, yəni necə insanlara deyilir? Vaxt getdi. Sizin köməyiniz də var. Yəni həcanlanmayın. 9-cu sualdır, amma özünüz də tapa bilərsiniz.
Ah, ciyər adam. Deyirlər, yaman az ciyər adamdır. Ah, ciyər adam. Buyurun. Köməkdən istifadə eləmək. Köməkdən istifadə eləmək istəyirsiniz. Günel müəllimə. Kim? Buyurun. Günel müəllimə. Şamaxı şəhər 10 saylı tam orta məktəbin dil ədəbiyyatı müəllimi Günel Sadıqova. Mənə elə gəlir ki, bu qorxaq adamlardır. Günel müəllimə deyir ki, bu ağciyər adam, bu söz qorxaq adamlara deyilir. Qəbul edirəm. Qəbul edirsiniz. Çox sağ olun. Axı, necə də qəbul eləməyə bilərsiniz? Əgər bunu sizin ədəbiyyat müəllimi deyirsə. Ağciyər adam qorxaq adamlara deyilir. Təbrik edirəm, buyurun. Finalda uğurlar arzu edirəm sizə. Çox sağ olun, buyurun. Əziz tamaşaçılar, beləliklə biz iki finalçımızla keçirik final turumuza. Beləliklə, final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki finalçımız, iki intellektualımız var. Sənur Nəcəfov və Əmrah Salahov. Hörmətli finalçılar, finala gəlib çatmağınız münasibəti ilə sizi təbrik edirik və hər birinizə uğurlar arzulayırıq. Final turumuzun şərtləri, demək olar ki, seçim turumuzun şərtləri ilə eynidir. Yəni, final sualı səsləndiriləcək zil səsi və zil səsindən sonra siz düymələrini basırsınız. Kim daha çevik olsa, o da cavab verəcək. Diqqətli olun, final sualı səslənir. O, Şəddadilər dövlətinin hökmdarlarından biri olmuşdu. Hakimiyyəti dövründə Şəddadilər dövləti daha da qüvvətlənmiş, Gəncə ətrafındakı bütün xırda feodal mülkləri ləğv edilərək mərkəzi hakimiyyət güclənmişdi. Şəddadilərin ata-baba mülkləri olan Dəbili öz dövlətinə birləşdirən bu hökmdar Gürcü feodallarına və Xəzərlərə qarşı uğurlu mübarizə aparmışdı. Onun hakimiyyəti illərində Azərbaycanın şimal və canub əraziləri arasında iqtisadi və mədəni əlaqələrin genişlənməsində mühüm rol oynayan Araz çay üzərində məşhur Xudafərin körpüsü 1027-ci ildə salınmışdı. 985-1030-cu illərdə hakimiyyətdə olmuş sözü gedən Şəddadi hökmdarı kimdir? Diqqətli olun, tələsməyin. Vaxt getdi. Əmrah Salahov birinci olub. Əmrah, buyurun. Fəzli bin Məhəmməd. Kim? Fəzli bin Məhəmməd. Fəzli bin Məhəmməd. Sənur, siz? Bəli, Fəzli bin Məhəmməd. Fəzli bin Məhəmməd. Mən vaxtımızı çox uzatmayacağım. Həqiqətən də... İkimizin bildiyi bir məlumatdır, bir cavabdır. Sadəcə burada çeviklik öz rolunu oynadı və o çevikliyi Əmrah Salahov göstərdi. Fəzl İbn Məhəmməd, düzdür. Beləliklə, əziz tamaşaçılar, bugünkü yarışmamızın qalibi Əmrah Salahovdur. Əmrah, buyurun. Əmrah, təbrik edirəm sizi, ürəkdən təbrik edirəm. Sizin hədiyələriniz, mən Azərbaycanlı Milli Bilik Yarışmasının qalibi, qalibinin diplomu, bu diplom Gənclər və İdman Nazirliyinin hədiyəsidir. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi isə notebookdur. O da sizindir, ürək sözləriniz, yəqin ki, var. Buyurun. Mən buradan ilk növbədə öz ailəmə təşəkkürümü bildirirəm ki, mənim təhsil almağımda öz dəstəklərini əsirgəməyiblər heç vaxt. İkinci növbədə öz məktəb müəllimlərimə təşəkkürümü bildirirəm ki, mənim yüksək biliyə sahib olmağımda öz köməklərini göstəriblər və siz başda olmaqla əmək üçün hər bir kəsə öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Biz də sizə təşəkkür edirik, təbrik edirik və növbəti oyunlarda da uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Yarışmamızın bu günü də belə sona çatdıysa ki, tamaşaçılar,
Daha bir bölgəmiz 2-ci Respublika Çempionatı çərçivəsində ilk oyununu arxada qoydu. Bugünkü qalibimizi qarşıda yeni sınav gözləyir. Daha çətin, daha məsuliyyətli. Əminik ki, o bu məsuliyyəti hiss edir və elə bu andan öz doğma diyarına qələbə qazandırmaq haqqında düşünür. Bütün gənclərimiz kimi biz ona da uğurlar arzulayırıq. Və əlbəttə ki, əsas məqsədimizi Azərbaycanımızı tanımaq və tanıtmaq bir daha xatırladırıq. Onu da demək istəyirik ki, güc birlikdədir. Bütün Azərbaycan xalqı birlikdə olub, hər bir sahədə böyük qələbələrə imza atmalı, Azərbaycanın şöhrətini artırılmalıdır. Bugünlük isə bu qədər. Gələn həftə görüşmək ümidi ilə. Hələlik!